Çox istəklərinizi nəzərə alaraq video çəkməyinə qərara gəldim. İlk növbədə demək istəyirəm ki, Anar Beauty sevildiyinə görə və yazdığınız yorumlara görə çox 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 təşəkkür edirəm. İkinci növbədə demək istəyirəm ki, Anar Beauty artıq Trendyolda satışdadır. Türkiyədə olan izləyicilərim də www.anarbeauty.com.tr-dən sifariş edərək. Keçirik BB-yə. Gördüyünüz kimi BB kremi bir tərəfinə uyguladım, digər tərəfinə uygulamadım ki, fərqi görəsiniz. Nə qədər şəffaf, doğal 35 SPF tərkibində olaraq və digər yağlar var, hansılar ki, bir sirdir. İkinci tərəfə uyguladım. Və əsas məsələ sonra keçirik dodaq blesklarıma. Bestseller. Onlar yox satıblar demək olar ki, Trendyolda və çox seviliblər. Rənglərini Trendyolda görə bilərsiniz. Orada peach rəngini uyğulayıram indi əvvəldə. Strawberry rəngi var idi, sonra yemiş və sair və ilaxır. Sonunda da artıq Pəri gedirdi partiya. Dedim ki, qısa yüngül sənə makiyaj eləyim. Belə Anar Beauty-nin göz kölgəsində uyguladım və Pəri hazırdır. Heç bir filtr yoxdur videoda. Heç bir şeydən istifadə eləməmişəm. Sadəcə olaraq maskara mənim maskaram deyil, qalan hər şey və göz qələmi. Qalan hər şey Anar Beauty-dəndir. Dodaq boyasının rənginə baxın, pırıltısına baxın. Bu arada dodaqların, glossların tərkibində şirdən də var. Xanımlar, sizi sevirəm. Qarşıdan gələn 8 mart bayramında da təbrik edirəm. Siz bizim başımızın ucalığısınız. Gözəllik dünyanı xilas edəcək.